İri, mavi mamont idim yer üzünün buz ömründə. O vaxt nə Koroğlu vardı, nə Mary Pickford, nə Lemberanski, nə Heinrich Ford. O vaxt sağ yox idi, sol yox idi. İşıqforlu yol yox idi. Buz, dəniz, yenə buz. Soyuq idi. İri, mavi mamont idim. İndi fortepiano müəllimiyəm. Bu çinardan dar ağacı, royalımın taxtasından qış ocağı quracaqlarsa, demək nəfəs almışam ömür boyu asılarkən. Demək buz olmuşam ayaqlarımın altda günəş basılarkən. Qapqara gözləri qupquru ağacda. Daralmış şəhərlə, qaralmış şəhərlə sürünür kör qoca. Ağacla damcı-damcı kör yağır küçəyə. Ağacla damcı-damcı kör yağır gecəyə. Çoban olsaydım əgər, məni yamacda qoyunlar otarardı. Quşlar mənə atardı ovçu olsaydım əgər. Xançal olsaydım, insan mənə batardı. Xalq gecə bilib yatardı gündüz olsaydım əgər. İnsan olsaydım, qoyunlar qəssabı tanıyırlar. Bir kişi 15 bağın qoyununu kəsirdi. Qohumuna, dostuna, nisyəsinə, nəqdinə. Qəssab gələndə, bıçaq görünəndə qoyunlar dayanırlar. Yeri tapıldadırlar. Tap, tap, tap. Kabab, qutab, tap, tap. Bir qara qoça deyirdim astaca. Qoyun olma. Çıxış yolu tap. Tap, tap. Hər gün səhər 6-da süd, süd, süd bağırır həyətdə kiminsə səsi. Bu səhər üşüyə-üşüyə həyətə düşdüm. İstədim soruşam, hardan tapır bu adam səhər tezdən bu cür qüvvətli səsi? Nə boydadır zalımın nəfəsi? Böyük bir evi səsi ilə yuxudan qaldıra bilir. Gördüm qarıdır, gözlərindən yuxu tökülür. Düşdü paltarınla o gün parketə. İctimai fikir, dövlət, gələcək. O gün keçən kimi boş qaldı içim. Qaraçı köçünün köhnə yeri tək. İndi şüvəlandan keçən yolların hamısı birləşib yanvara dönür. Fəsilsiz illərə gedəcək indi. İyunsuz, iyulsuz, avqustsuz ömür. Kimə ağız açım, kimə yalvarım? İndi şüvəlandan buzovnaya dək. Danışa bildiyim o az günlərdən 5-6 söz qaldı. 2-3 köynək. Gərəksiz, işlənmiş şeylər atılıb bağlar arasının dar yollarına. Dünya qulaq asır bu yay gecəsi hasar qonşumuzun köksüz tarına. Bilirəm, bu gecə nə olur olsun, yuxuma yenə də atam girəcək. Ulduzlar sayrışır vətən göyündə, ölən balıqların çırpıntısı tək. Bir axşam taksidən düşüb payıza, bilmədik haraya, hayana gedək. Dərin sularını qatıb dayaza, dəniz də bağlandı yay kinosu tək. Yağışın əlindən qaçıb bir küncə, dayandıq üzümüz qibləyə sarı. Yenə tapılmadı payız gəlincə, bağlı ümidlərin itmiş açarı. Uşaqların kağızdan bükdüyü qayıqlar tək dolansa arzularım. Qaçaram yer üzünün suyundan, nəmindən. İstəsən qaçaram özgə gözlərinin qəmindən, qonşumuzun qara itindən, arxadan səslənən milis fitindən. Qaçaram filarmoniya konsertlərinin ipəklərindən, su qatılmış pivələrin köpüklərindən, yumulan gözlərdən, açılan dizlərdən, içimi isidən yumşaq nağıllardan, evimizi basmış köhnə jurnallardan. Qaçaram sapı qırılan təsbehlərdən, dolu və boş qədəhlərdən, məscidlərin əzanından, Kilsələrin zəngindən, Nizami muzeyinin rəngindən. Hər şeydən qaçaram mən. Amma sənin gözlərindən. Dünən yığışıb getsən də, qaya rəsimləri tək köhnə gəldi mənə dirsəklərinin masanın tozunda qalmış yeri. İki ağ ləkə, iki yumru, sənsizliyimin bərəlmiş gözləri. Oturub yer üzünün qapısında karvanımı gözlədim. Karvanımın yolunda kəsildi meşələrim, yox oldu. Buludlarım gözlərimin qabağında min şəkil aldı. Qurumağa başladı dənizim. Torpağımda bir yandan evlər tikildi, bir yandan söküldü. Pərdə asdılar gündüzümün qabağından. Karvanımdan bircə gecəm sağ-salamat gəldi, çıxdı yanıma. İtirməyim deyə gecəmi də, özümü gecəmə bağladım günlərimin qandalıyla. Qışda dəniz, qapısız, pəncərəsiz. Qışda dəniz, göy üzü ilə əkiz. Söyüd ağaclarını evə gətirmək istəyirəm qışda. Baba olmaq istəyirəm bu yaşda. İnanıram qışda insan ömrünün xoş günlərlə dolduğuna. İnanmıram amma gəmilərin doğur-doğur olduğuna. Surətləri bir, sürətləri bir. Külək gözləyib fırlanarlar əlbir yol dəyirmanları. Bəzən bir ay hərəkətsiz, bəzən gündə 30 dəfə ora-bura dönə-dönə yaşayarlar yer üzündə yel dəyirmanları. Biri birindən seçilməz, onu onundan. Külək gələndə bir yerdə çevrilər üzləri. Amma bu birlikdə, bu əlbirlikdə yer üzündə kim tənhadır onlar qədər? Kim onlar qədər küləklə bağlı, küləkdən asılı? Rənglənib tozla pəncərənin şüşəsi. Kimsə adını yazıb şüşədə barmağı ilə tozu yara-yara. Kimsə toz içində vals oynayıb barmaq üstə ora bura. İnsan var, toz var, neyləyək? Silinəcək kirli əski ilə pəncərəyə yapışan toz. İnsan adı. Bir də toz üstə vals. Axı pəncərə təmiz olmalıdır. Axı dünya bir pəncərədir, hər gələn baxıb gedər. Küləkli payız günündə atılmış bağ evinin qapısı dək açılır, örtülür ürəyim. Barmağımla günlərimin profilini çəkirəm. Dünya pəncərəsinin toz basmış şüşəsində. Ay Allah, heç olmasa başımı sığalla. Neçə ay səfərsiz, neçə ay bir sayaq dolandım. Xəstəliyindən xəbərsiz, bədbinliyindən uzaq dolandım. Ayrılıq əfsanə deyil, casusa, milisə gərəksiz 5-10 ürək sirrimdir. Ayrılıq gözlərinə düz baxa bildiyim yeganə dirimdir. Bugün birinci dəfə döydün ömrümün qapısını. Açmadım. Açacaqdım qapını, inadkar olsaydın azacıq. Onda mən yazıq, endirib evimizdən aparacaqdılar məni, kommunist küçəsi ilə yuxarı. Sonra burulacaqdılar Anarla Yusifin təzə evinə sarı. Sonra silkələnə-silkələnə sonuma gedəcəkdim min tabut üzü görmüş qruzovikdə. Mənasız olacaqdı sən də, mən də. Ancaq indi yaşaya bilərik müttəfiq kimi. Çiyin çiyinə, ümid ümidə. Ala bilərlər əlimdən buzovna qayalarını, Xəzərin sahildə quruyan qayıqlarını, Abşeronun doşaba üzüm əzən nazik ayaqlarını. Əlimdən ala bilərlər hər yeni günümün son beşikliyini. Bircə səni ala bilməzlər əlimdən, ölümüm. Səni çıxara bilməz həyatımdan nə zaman, nə insan. Çiyin çiyinə, ümid ümidə dolanaq. Bu vaxt, bu kədər, bu otaq. Yer üzünə qan hoparkən, ürəyin dərddən qoparkən, göy üzünə, buludlara bax. Buludlar pişik balalarına da bənzəyirmi, ay Allah? O əyri xət, görümün yolun kəsən sərhəd, üfüq adlanır. Deyirlər, yer üzü orada qatlanır. Bir də xəyal, arzu oradan atlanır. Azadlığı görür kimsə əyri üfüqdə. Kimi məhəbbəti. Ya da sadəcə soyuducuda bir kilo əti. Hərə bir üfüq görür. Hər kəsin öz üfüqü. Bəzən doğma, bəzən yad. Üfüqlərsə milyard-milyard. Gözlər sanı, gözlər qədər. Gözlər sanı əyri sevinç. Gözlər sanı əyri kədər. Bəzən azadlıq axtarılan üfüqdə qarı paltar yuyur deyinə-deyinə. Bəzən məhəbbət gəzilən üfüqdə dahi nitqini məşq edir nazir. Qara frakını geyinə-geyinə. Qarı ilə nazirin üfüqbazlar nə vecinə? Qarının gözləri kirli paltarların sayında. Nazirin düşüncəsi məclisdə əleyhinə qalxacaq deputat əllərin sayında. İkisi də öz hayında. İndi mən də bu uzun şeiri yazıram, damağımda siqaret yanır. Uzaqdan məni də kimsə üfüq sanır. Qapısında bir zəng var. Hörümçək toru basıb üstünü. Otağında bir cüt kreslo durur. Biri it günündədir. O biri təptəzə qalıb. Pəncərəsinə bir akvarium qoyub. 5-10 balıq üzür bulanıq suda. Hamısı öz işində, gücündə. Başqa bir qız da varmış səndən başqa yer üzündə gülüm. İndi ya sən öldür məni, ya da mən səni.